Bəli. Bizim bu növbəti seçki saxtakarlığından sonra yəqin ki, hamılıqla və dönə-dönə müzakirə etməli olduğumuz məsələ bu olmalıdır. Növbəti dəfə şahid olduq ki, saxta seçkilərdə iştirak da heç bir nəticə vermir. Nəinki hakimiyyət dəyişikliyinə səbəb olmur. Heç olmasa o 3-4 nəfər ictimai fəal ki, əziyyət çəkib mübarizə aparmışlar, onların birinin də haqqı tanınmadı. Deməli, bu saxta seçkilərlə nəticə əldə eləmək imkanı yoxdur, nəinki hakimiyyət dəyişmək. Razıyam. Seçkidən əvvəl də özüm dəfələrlə demişəm ki, boykot da hakimiyyət dəyişikliyi yolu deyil. Biz sadəcə olaraq bu saxtakarlığın bir parçası olmaqdan imtina edirik. Başqa vasitələr olmadığına görə biz bu şəkildə saxtakarlığa etiraz edirik. Amma çıxış yolu əlbəttə ki, var. Amma çıxış yolunu tapmaqdan ötürü biz gərək dəqiq vəziyyətimizi bilək. Baxın, sadəcə məişətdən sizə misal demək istəyirəm. Siz heç bir xəstəni dəqiq ona diaqnoz qoyulmadan müalicə edə bilməzsiniz. Adam ciddi cərrahi əməliyyat keçirməlidir. Biri gəlib deyir ki, filan-filan şeyləri yemək lazımdır. Başqası deyir, filan idman eləsən, səni kömək edəcək. Bir başqası deyir ki, vitamin qəbul edə. Bir başqası deyir ki, özünü soyuqdan gözlə. Həmin o böyük cərrahi əməliyyat keçirməli olan xəstəyə kömək edər bunlar. Və belə yanlış məsləhətlər o xəstənin xeyrinədirmi? Yoxsa onu əksinə həqiqəti tapıb, gedib bir təhər cəsarət tapıb özündə o əməliyyata girməsi müddətini ləngidir və onun ölümünü yaxınlaşdırır əslində. Deməli, düzgün diaqnozdan hər şey başlamalıdır. Bəli, uzun müddət bizim başımızı qatıblar. Biz deməli, razılıqla o zamanlar ki, imkan vardı, miting keçiririk. Bir dəst adam deyir ki, yox, razılıqla mitingdən olmaz. Razılaşdırılmamış olsa, miting ölkə xilas olacaq. Yaxşı, keçirik, razılaşdırılmamış miting keçirdirik. Deyirlər ki, axı, bu Əli Kərimli bilmir ki, razılaşdırılmamış mitingə çox adam gəlməyəcək. Cəmaatı döydürüb, niyə qorxuzurlar? Mütləq razılıq almaq lazımdır. Görürsünüz, dairə qapandı. Yaxşı, seçki olur. Gedirik seçkidə. Böyük, dediyim kimi, biraz əvvəl danışdım. Bütün rayonlarda mümkün olmayan eləyirik. Minlərlə insanın iştirakı ilə görüşlər, mitinglər keçirdirik. Minlərlə protokol yazırıq. Nəticələr əldə eləyirik. Seçki əlimizdən alınıb, oğurlanır. Deyirlər ki, yox da, biz demişik də, seçki yolu ilə mümkün deyil burada. Boykot eləyirik, deyirlər, yox, seçkiyə getsəydilər alınacaqdı. Əziz həmvətənlər, bəs mən nə deyirəm sizə? Mən bu barədə sizinlə açıq danışmışam, 2019-cu ilin sonlarından, yadınıza salın, niyə görə 2019-cu ilin sonlarından sonra? 2019-cu ildə biz iki mühüm miting elədik, çox mühüm. Əslində, ölkənin siyasi həyatı üçün həddindən artıq təsirli iki aksiya keçirdik. Biri ilin əvvəlində 19 yanvar razılaşdırılmış miting idi. Bütün son illərin ən izdihamlı miting idi. Və xeyli də hökumət cəhdində salmışdıq. Cəmaat da ruhlanmışdı, amma ondan sonra qutardı. Mitinglərin qarşısı alındı, daha qadağan olundu. Ondan sonra nə oldu? Biz təbii özümüz də düşündük. Xalqdan da sosial sifariş gəldi ki, yaxşı qadağan eləyiblər, biz gedək razılaşdırılmamış aksiya edək. 19 oktyabrda da 8 dəfə müraciət edib yox cavab alandan sonra 9-cu dəfə razılaşdırılmadan çıxdıq həmin vaxt bu şəhərin mərkəzinə. Qış bulvarı 28 may yadınızdadır. Razılaşdırılmış mitingdə bizim çağırışımıza təqribən 20-25 min adam gəlmişdi. Razılaşdırılmamış mitingə, demək ki, onu tam monitoring eləmək imkanı yox idi, amma bizdə olan daxili məlumat belə oldu ki, bir 10 minə qədər adam gəlmişdi. 650 nəfər adam həbs olundu. Hələ biz dəqiqləşdirə bildiyimiz bad-bad. Yüzlərlə insana ağır işgəncə verildi. Və mən ondan sonra sizin qarşınıza çıxıb dedim ki, əziz həmvətənlər, bilmək lazımdır ki, söhbət metodda deyil, söhbət kütləvilikdədir. Bu qədər adamla razılaşdırılmış mitingə də getsən qələbə yoxdur, razılaşdırılmamışa da getsən qələbə yoxdur. İndiki şərtlər altında seçkiyə qatılsan da qələbə yoxdur, boykot deyiləsən qələbə yoxdur. Deməli, biz bilməliyik ki, biz yarımazad ölkə deyilik. Biz özümüzə Türkiyədəki, Gürcüstandakı, Ermənistandakı seçkilərdən nümunə götürməli deyilik. Onların hamısında seçki institutu var. Bizim ölkəmizdə seçki institutu yoxdur. Biz bunu qəbul etməliyik. Baxın, bax, diaqnoz bunu deyirdi. Bizim ölkəmizdə seçki institutunu hökumət, dövlət səviyyəsində məhv edib. Biz təkikmi belə? Xeyr. Onlarla xalq bundan keçib. Bəs bütün seçki institutunun, bütün fundamental azadlıqların qadağan elədiyi şəraitdə dəyişiklik necə gəlir?
Hə, bax burada əsas məsələyə burada çatdırıb. Bütün xalqların təcrübəsi göstərir. O yerdəki seçki yoxdur. O yerdə çıxış yolu tək müxalifətin gücü ilə əldə olunmur. O yerdə ölkədə dəyişiklik artıq ümum xalq hərəkatına bağlıdır. Xalq hamılıqla əlini daşın altına qoymalıdır. Bax, bizim kimi ölkələrdə qeyri-azad, bütün fundamental hüquqların məhdudlaşdırıldığı, azad mətbuatın məhv edildiyi, hər milyon nəfərə 30 nəfər siyasi məhbusun düşdüyü dünyanın ən repressiv ölkələrindən biridir hal-hazırda Azərbaycan. Bu kimi ölkələrdə çıxış yolu ümum xalq hərəkatından keçir. Belə ölkələrdə o belə deyək, çətinlik şəraitində öz mövcudluğunu qoruyub saxlayan real müxalifətin nə razılaşdırmadan bir neçə min adamla keçirdiyi mitinglər ölkəni xilas eləmir, xalqı xilas eləmir, nə bir təhər razılaşdırıb on minlərlə insanın iştirakı ilə keçirdiyi razılaşdırılmış mitinglər xilas eləmir, nə seçkiyə iştirak, nə baykot xilas eləmir. Deməli, bax, biz özümüz üçün bunu bilməliyik. Bax, mən ona görə sizinlə təkrar-təkrar bu barədə danışıram. Sizi çaşdıranlara çox fikir verməyin. O adamlar ki, bilə-bilə yönəldirlər sizi qəsdən, düzəlməyən işə. Yox, bilirsiniz, müxalifətdədir günah. 30 illik bir ailə hakimiyyəti formalaşıb, tək adam hakimiyyəti formalaşıb, milləti bütün hüquqlarından, imkanlarından məhrum eləyib. Amma hələ də bir dəstə adam müxalifəti haqsız çıxardır, məsul müxalifəti tutur. Deməli, o müxalifət ki, hər şeydən məhrum olub, hər şeydən imtina eləyib. Həyatının əhəmiyyətli bir hissəsi bu mübarizəyə fəda edilib, amma bir dəstə adam üçün yenə də, deməli, günah keçisi həmin müxalifətdir. Niyə görə? Bunlar ildırım ötürücülərdir, əziz həmvətənlər. Bilin bunu. İldırım ötürücülər. Baxın, indi müasir təyyarələrin hamısı nə edir? Gəlir bombardmanını həyata keçirdir düşmən tərəfdə. Dərhal çoxsaylı yalançı raketlər buraxır, istilik raketləri. Ona atılan raketlər geçsin o tərəfə. Baxın, indi bilin bunu. Azərbaycan hakimiyyətini məsuliyyətdən yayındıran adamların hamısı ya birbaşa əlaqəli, ya da kənardan kənara olaraq kömək eləməklə məşğuldurlar. Necə yəni ki, bir ölkədə xalqın seçib-seçilmək hüququ dövlət səviyyəsində əlindən alınıb, xalqa divan tutulur, sərvətləri talan edilir və bu ölkənin bu cür repressiv rejimi qalıb kənarda canı bahasına, azadlığı bahasına, bu gün azadlıqda sabahlar həbsdə, sabah həbsdə bu gün azadlıqda olan adamlar cavabdeh tutulur. Deməli ki, sizi aldatmağa çalışırlar. Ona görə dedim ki, əsas iş diaqnozdan başlayır. Deməli, biz diaqnozda konsensusa gəlməliyik. Hamılıqla qəbul eləməliyik ki, bizim ölkəmizdə artıq çox ağırdır vəziyyət. Biz özümüzə yarımazad ölkələrdəki seçkiləri nümunə götürə bilmərik. Burada ümum xalq hərəkatı olmalıdır. Çox adam qoşulmalıdır prosesə. Baxın, 2019-cu ildən mən deyirəm, 100 minlər olmalıyıq biz. 100 minlər, 100 minin üzərində insan seçkiyə geçsə də, baykot eləsə də, razılaşdırılmış mitingə çıxsa da, razılaşdırılmamış mitingə də çıxsa, nəticə olar. Amma 10 minlərlə, xüsusilə də minlərlə insan hansı taktikanı seçməyindən asılı olmayaraq nəticə olmaz. Baxın, bizim qonşuluqda, hələ də düşmən vəziyyətində olduğumuz Ermənistanda Paşinyana qarşı, orada sərbəst toplaşma azadlığı vardı, mitinglər keçirildi. 15-20 min nəfər adam Paşinyanın istifasını tələb elədi. Hələ demokratik Ermənistanda 15-20 min adamın tələbi ilə Paşinyan istifaya getmədi. Bəs, amma avtoritar Sarkisyan getmiş nə zaman? 50 mindən artıq, real 50 mindən söhbət gedir. İndi onlar özləri 100 min deyirlər. Amma beynəlxalq ekspertlər deyirlər ki, Respublika meydanında İrəvanın 50 mindən artıq insan toplaşmışdı. Yəni, bu 3 milyonluq ölkə üçündür. Əgər Ermənistan üçün 50 min nəfərin meydanlarda olmağı demokratiyanın önünü açdısa, deməli, Azərbaycan üçün də 100 min, 150 min adamdan söhbət getməlidir. Axı, siz bu bir neçə min adamı hansı yola, hansı cığra salsaz da 10 milyonluq ölkəni xilas edə bilməz. Bax, nəhayət buna gəlib çıxmaq lazımdır. Hamı mübarizəyə öz tövbəsini verməlidir. Baxın, bax, əsas məsələ budur. Yəni, biz kənarda durub, yalnız o futbol stadionunda özümüzü istəyən kimi, o 11 nəfər adama arxaları ilə danışıb, nə bilim, üstlərinə qışqırıb, elə vurma, belə vur, özümüzü belə hiss eləsək, tamaşaçı kimi hiss eləsək, bu zülüm, bu zülmət davam eləyəcək, bu qaramat davam eləyəcək. Biz nəhayət qəbullanmalıyıq ki, o ölkələrdəki fundamental hüquqlar xalqın əlindən alınıb,
deməli o ölkələrdə böyük hərəkət başlanmalıdır. Məsələn, lap çox keçmişə qayıtmaq istəmirəm də. Keçən əsrin 60-cı illərinə qədər Amerikada qara dərilərin özlərinin çoxlu sayda hüquqları əlindən alınmışdı. Onlar nə edirdilər? Onlar böyük bir sivil hüquqlar uğrunda mübarizə başlatdılar. Yoxdur da bu hüquq. Bu hüququ əldə eləmək üçün nə etməlisən? Mübarizə aparmalısan. Yaxud nə bilim, Cənubi Afrikada apartheid rejimi bütün yerli Afrikalıları hüquqdan məhrum eləmişdi. Yoxdur, sənə vermir bu hüququ. Afrikalılar nə edirdilər? Kütləvi, ümum xalq mübarizəsi apardılar. Başqa çoxsaylı qeyri-demokratik rejimlərin necə xalqın zərbəsi altında dağıldığından misallar verib vaxtınızı almaq istəmirəm. Yəni o yerdə ki, artıq demokratiya tıxanıb, artıq hakimiyyət utanmadan xalqın hakimiyyətini zəbt edir, seçkiləri saxtalaşdırır, millətin içindən çıxan ən dürüst, ən layiqli insanları şərriyib qazamata atır və buna görə heç bir utanmaq hissi keçirmir. Elə ölkələrdə artıq çarə hansısa partiyalarda, liderlərdə deyil. Mən bunu sizə açıq deyirəm, illərlədir deyirəm. İndi də bu seçkidən sonra bizim üçün fürsətdir. Bu diskussiyaları biz aparmalıyıq. Bəli, əksəriyyətimiz qoşulmalıyıq. Bütün ölkələrdə hamı qoşulmur belə mübarizəyə. Aydın məsələdir ki, mən hamı qoşulsun deyəndə 10 milyondan danışmıram. Amma 10 milyonun 1-2 faizi heç olmasa özündə o fədakarlığı tapsın. 1-2 faiz. 10 milyon insanın 1-2 faizi desin ki, bəli, bu ölkənin demokratikləşməsi naminə, övladlarımın azad, demokratik, firavan Azərbaycanda yaşaması naminə, mən də bu mübarizədə varam. Əvvəl sosial şəbəkələrdən başla. Heç olmasa sosial şəbəkələrdə haqqın səsinin daha gür çıxmağına kömək elə. Həqiqətləri paylaş. Şər deyənlərin cavabını ver. İmkan verməkdən ki, həm şər desinlər, yalan desinlər, insanların üzünə dursunlar, həm də şax-şax sizin aranızda gəlsinlər. İctimai rəy yarat. İmkan vermə ki, saxtakarlar, repressiya aləti olan vindlər toyda, yasda, ictimai yerdə heç nə olmamış kimi özündən razı şəkildə özlərini təqdim eləsinlər. İctimai qınaq yarat o adamlara. De ki, sən saxtakarsan, burada bu şəkildə şəxslə oturmağa haqqın yoxdur. Bu birinci addımdır. İkinci, təşkilatlanmaq lazımdır, əziz həmvətənlər. Mütləq təşkilatlanmaq lazımdır. Əlbəttə, təcrübədə təşkilatlanmadan xalqın eyni vaxtda bəzən emosional partlayışla hərəkətə keçdiyi məqamlar da var. Amma Azərbaycanı biz məhz demokratik görmək istəyirik. Avropa tipli bir ölkə görmək istəyirik. Avropa Birliyinə Azərbaycanın inteqrasiyasını istəyirik. Yer gəlmişkən, möhkəmcə başınızı doldurmağa çalışıb, Avropanı, demokratiyaların hamısını gözdən salmağa çalışırlar. Hökumətə inansaz, onların təbliğatının təsirinə düşsəz, məlum olacaq ki, dünyanın ən yaxşı idarə etmələri Şimali Koreyada, Türkmenistanda, Belarusda, Venezuelada, bu tipli ölkələrdədir. İnanmayın o manipulyasiyalara. Bəli, hüququn ali olduğu ölkələrin qaydalarından biz də qurmaq istəyiriksə, istəyirik əminəm ki, mən buna. Deməli, biz təşkilatlanmalıyıq. Təşkilatlanmadan niyə biz qaçırıq? Daha cəsur olaq. Axı, gözümüzün qabağında başqa soydaşlarımız bunu eləyir. O 300 nəfər məhbəsdə olan, bu gündə hər cür həbsə hazır olub amma haqqı deyən, həbsdən qorxmayan minlərlə soydaşımız varsa, niyə 10 minlər ola bilməsin? Ola bilər. Mən əminəm, Azərbaycan xalqının belə potensialı var. Təşkilatlanmalıyıq. Təşkilatlanma necə olacaq? Birinci fazası, hərə özünün uyğun sosial qrupları ilə heç olmasa təşkilatlansın. Yaxşı, birbaşa məsələn, hansısa bir prinsipial müxalifət partiyasına gəlməyə ehtiyatlanan adam, qoy, hansısa bir peşə qrupları ilə təşkilatlansın. Nə bilim, taksi sürücüləri. Baxın, görün, gözümüzün qabağında 60 mindən artıq taksi sürücüsünü çörəkdən məhrum elədilər. Niyə təşkilatlanmırlar? Qazilər, intihar həddindədilər. Niyə təşkilatlanmırlar? Müharibə veteranları. Niyə təşkilatlanmırsınız? Az yaşlı uşağı olan valideynlər 2006-cı ildən uşaq pulunu ləğv eləyib İlham Əliyev. Niyə təşkilatlanıb haqqınızı tələb eləmirsiniz? Bizim yaşlı pensiyonerlər əhalinin əhəmiyyətli bir hissəsini ümumiyyətlə pensiyadan məhrum eləyiblər. Onlara dilənçi payı qocalıq müamiləti verirlər. Təşkilatlanın. Başqa vaxtı indi Fransanı daha da gözdən salıb Azərbaycan hökumətinin təbliğatı. Görürsünüz, Fransız pensiyonerləri nələr eləyirlər? Makronun pensiya islahatı ilə bağlı 5 dəfə inqilab eləmiş ölkədir. İndi bu gündə pensiyadan ötürü milyonlar çıxır meydanlara.
Yaxşı, mən demirəm ki, mütləq sən elə başlayan kimi azad seçici tələb elə. Pensiyanı istə, uşaq pulu istə, qazilərinə, şəhid ailələrinə, veteranlarına hörmət istə, işsizinə iş istə, korrupsiyaya qarşı çıxış elə, taksi sürücüsünün çörəkdən məhrum edilməsinə etiraz elə, sosial sığortanın, tibbi sığortanın gücləndirilməsini tələb elə, müəllimlərin başına gətirilən hər cür oyunlara etiraz elə, pulsuz təhsil tələb elə gəncinə, aşağı faizlə ipoteka tələb elə. Bunlardan başla heç olmasa. Təşkilatlan, təşkilatlan və biz o zaman növbəti mərhələyə keçə biləcəyik. Növbəti mərhələ nədir bəs? Növbəti mərhələ siyasi təşkilatlanmadır. Burada hansı variantlar var? Birinci variant bundan ibarət ki, çox ölkədə yayılıb bu. Ümumiyyətlə, xalq hansı bir siyasi partiyaya qoşulmadan özü meydanlara çıxır. Axışır meydanlara, haqq istəyir, haqq, hüquq, ədalət tələb edir. Bunun üçün hansısa bir partiyanın üzvü olmaq şərt deyil. Sən normal bir prinsipial vətəndaş olacaqsan, məsuliyyətli vətəndaş olacaqsan və özün üçün, yaxınların üçün, övladların üçün, gələcəyin üçün haqq, hüquq, ədalət tələb edəcəksən. Bir yol budur. İki yol. İkinci yol. Bugün uzun illərin sınağından çıxmış, hər cür məhrumiyyəti gözə alaraq, hər cür itkiləri verərək bu mübarizəni səninlə çiyin-çiyinə aparan xalq cəbhəsi var. Onun gücünə güc qatacaqsan. Bizim bugünkü gücümüz imkan vermir ki, bunu açıq ifadə edirəm. Xalqın hamılıqla dəstəyi olmadan Azərbaycanda o demokratik dəyişiklərin önünü açar. Amma siz dəstək verib bizim gücümüzü dəfələrlə artırsanız, vəziyyət dəyişər ölkədə. İkinci variant da budur. Kütləvi şəkildə xalq cəbhəsində qoşulmaqla gücümüzə güc qatırsınız. Başqa variant varmı? Əlbəttə var. Yeni bir qüvvənin ətrafında səfərbər olunur. Mən iki əllə razıyam. Yaxşı, hər hansı səbəbdən bizim indiyə qədərki xidmətlərimiz qani eləməyib sizi, hesab edirsiniz ki, bizim elədiklərimiz yetərli deyib. Çox gözəl. Xalq ən yüksək instansiyadır. Onun fikri mühakimə olunmalı deyil mənim aləmimdə. Əgər xalqımız belə sayır, içindən başqa bir qüvvət çıxarsın. Başqa bir inandığının ətrafında səfərbər olunsun, təşkilatlansın. Amma yetər ki, bircə kənarda müşahidəçi kimi durub, ancaq özünü futbol stadionunda azarkeş oturacağında oturan kimi hiss eləməyəsən, kənardan hamıya irad tutmayasan. Bir işin qulpundan yapış. Mübarizəyə az da olsa tövbə ver. Hansı gün işin azdırsa məhkəmələrin qarşısına get. O haqsız tutulmuş. Yaxşı, hər hansı bir səbəbdən cəhətçilərin məhkəməsinə getmirsən, getmə. Bax, o gənc qızlarımız korrupsiyanı ifşə elədiyinə görə həbs olunublar. Bütün millətin problemidir. Ged o qızların məhkəməsinə. Ged birinci qrup, əlil, əlləri işləməyən, özünə xidmət göstərə bilməyən, 21-ci əsrin üz qarasını yaşadılan Famil Xəlilovun məhkəməsinə. Ged bu ölkənin qəhrəmanlıq, mübarizə simbolu olan Tofiq Yağulunun məhkəməsinə. Haradasa haqdan yana mövqe bildir. Görəndə ki, sənin qarşında haqsız insanlar haqqa meydan oxuyur, susma. Görəndə ki, İnsanlar onlara zülm eləyənlərə yaltaqlıq eləyir, susma və beləliklə ümumxalq iradəsini ortaya qoy. Ümumxalq iradəsi virtualda da ifadə oluna bilər, meydanlarda da ifadə oluna bilər, seçkilərdə də ifadə oluna bilər, mitinqlərdə də ifadə oluna bilər. Yetər ki, xalq olaraq biz daxili qərarımızı verək və deyək ki, biz Rəsulzadə və digər qurucu babalarımızın 106 il öncə qurduğu cümhuriyyəti yenidən bərpa eləyəcəyik və ondan sonra əlbəttə ki, artıq o daxili qərar veriləndən sonra növbəti addımlar öz-özünə gələcək.